Sayın Cumhurbaşkanı, öncelikle çok teşekkür ediyorum NTV adına. Böylesine tarihi bir döneme işte hem bölge için hem Azerbaycan için önemli günlerde bu yoğunluğunuz için de kabul ettiğiniz için çok teşekkür ederim. Sağ olun. İlk sorum cephe hattıyla ilgili olacak Sayın Cumhurbaşkanım. 27 Eylül'den bu yana işgal topraklarının ne kadarı geri alındı? Çünkü son iki günde güzel haberler de gelmeye başladı sanırım. Evet, haberler gelir. Demiyorlar ki her gün Azerbaycan ordusu başarılı ameliyatlar geçirir. Bu ameliyatlar hakkında içtimaiyete de malumat verilir. Bizim esas məqsədimiz toprak bütünlüğümüzü bərpa etməkdir. Ona görə döyüş meydanında da əsas hədəf strateji yüksəklikləri işğalçılardan əldə etmək və böyük əraziləri kontrol altına almaq. Dünən mənim tərəfimdən verilən açıqlama Azərbaycan xalqını növbəti dəfə sevindirdi. Artıq Füzuli rayonunun 3, Xocavənd rayonunun 5 köyü işğalçılardan azad edildi. Və deyə bilərəm ki, həm Quzey, həm Güney istiqamətlərində və Doğu istiqamətində artıq bizim strateji yüksəkliklər bizim nəzarətimizdədir. Və bizim uğurlu əməliyyatımız davam edir. Bugünə qədər, əlbəttə ki, hər gün bu rəqəmlər dəyişir, amma haradasa 40-a yaxın ya da ki 40-dan çox yaşayış məntəqəsi, şəhərlər və köylər işğalçılardan azad edilmişdir və yaxın vaxtlarda növbəti sevincli xəbərlər, xoş xəbərlər gələcəkdir. Han kəntinə yaxlaşdınız sanki. Biz əsas əməliyyatları indi Güzey, Güney istiqamətlərində aparırıq. Bildiyiniz kimi Cəbrayıl şəhərinin işğaldan azad edilməsi çox uğurlu əməliyyat nəticəsində baş vermişdir və Cəbrayıl şəhərinin köylərinin böyük qismi artıq bizdədir. Eyni zamanda Füzuli rayonunun bir çox köylərini biz işğalçılardan azad etdik və əminəm ki, yaxın zamanlarda Füzuli rayonundan da çox yaxşı xəbərlər gələcək. Eyni zamanda Güzey istiqamətində Su Qovuşan qəsəbəsinin götürülməsi, işğalçılardan azad edilməsi də çox başarılı əməliyyat nəticəsində baş vermişdir. O da strateji əhəmiyyətə malikdir. Çünki orada həm yüksəkliklər böyük alana kontrol etməyə imkan yaradır. Eyni zamanda orada çox önəmli su barajı yerləşir. Və Ermənistan bizə qarşı eyni zamanda su terroru təşkil etmişdir və bizim 100 mindən çox hektar toprağımızda su yox idi. Biz arteziyan quyuları qazmalıydıq. İndi isə Su Qovuşan qəsəbəsində yerləşən baraj bizim nəzarətimizə, kontrolümüzə keçəndən sonra artıq böyük bir əraziyə su verilir. Ona görə biz tədricən öz əməliyyatımızı aparırıq. Vahid bir planlama əsasında bütün hədəflər seçilib və Ermənistan tərəfi sadəcə olaraq bu reallıqla hesablaşmalıdır və öz təcavüzünü durdurmalıdır, atəşkəsə əməl etməlidir, evet. Və öz xoşu ilə qalan topraqlardan da çıxmalıdır. Peki. Ki, qan tökülməsin və bundan sonra barışçı yollarla bu məsələ çözülsün. Sayın Cumhurbaşkanı, onu soracaqdım. Hala bir ateşkesten söz etmək mümkün mü? Yani gördüyümüz kadarıyla Ermənistan ateşkesi uymuyor. Gəncə saldırısı sırasında ben de Gəncədəydim orada. Uyacak gibi de görünmüyor. Peki Azerbaycan ordusunun ayrıca bu ateşkes hızını da kesti mi? Ne dersiniz? Bilirsiniz, biz çok büyük bir jest ettik vasitəçilərə. Çünki bilirsiniz ki, ilk günlərdən atəşkəslə bağlı bizə müxtəlif yerlərdən mesajlar gəlirdi və təbii ki, dünyanın öz qaydaları var, müharibənin öz qaydaları var, öz qanunları var və əgər sənə kimsə saldırırsa, sən kəndi topraqlarını, kəndi əhalini savunmalısan. Atəşkəs rejiminin tətbiq edilməsinin əsas səbəbi
humanitar məsələlərdir, bildiyiniz kimi. Və bu istiqamətdə müəyyən işlər aparıldı. Biz cəsədlərin dəyişdirilməsi istiqamətində çox önəmli addımlar attıq. Beynəlxalq Qızıl Xaç və Qızıl Aypara təşkilatını bu işlərə cəlb etdik. Ancaq maalesef Ermənistan bu atəşkəsdən istifadə etmək üçün, bunu istismar etmək üçün bizə yeni saldırılar düzənləndi. Təkcə Gəncə şəhərinin bombalanması deyil, bu hərbi cinayətdir, bu terror aktıdır. Və Ermənistan terror ölkəsi kimi bir daha öz sifətini bütün dünyaya göstərdi. Eyni zamanda döyüş meydanında da. Atəşkəsdən sonra onlar bu imkanlardan kullanmaq istədilər və Hadrut'a 2-3 dəfə saldırı düzənlədilər. Hadrut'u yenidən işğal etməyə çalışdılar, amma buna nail ola bilmədilər və orada çox böyük can kaybı və silah kaybı olmuşdu. Digər istiqamətlərdə Cəbrayıl rayonunda, Cəbrayılın güney istiqamətində Araz nehri boyunca bizə qarşı yenə saldırılar təşkil edilmişdir. Bütün bu saldırılar təbii ki, dəf edildi. Ancaq bu onu göstərir ki, Ermənistan danışıqlar masa arxasında da səmimi deyil. Ona görə, əgər Ermənistanda bu çirkin siyasət davam edərsə, onlar kəndiləri peşman olacaqlar. Zatən ilk saatlardan, bu çatışmaların ilk saatlarından mən onlara müraciət edərək və erməni xalqına müraciət edərək demişdim ki, barışçıl yollarla bu topraqlardan çıxın ki, qan tökülməsin, insanlar həlak olmasın. Ancaq maalesef Ermənistan buna əməl etmir və bugün döyüş meydanında erməni ordusunun tam darmadağı olmasında əsas günahkar Ermənistanın hərbi siyasi rəhbərliyidir. Peki, sizin Qarabağ sorunu çözümünde Türkiye'nin de dahli olması gerektiği yönünde demeciniz var. Dün Sayın Erdoğan'la Putin görüşmesinden sonra yapılan açıklamada Minsk ve ikili ilişkiler çerçevesinde çözüme kavuşturulmasından yana açıklaması yapıldı Ankara'da. Fakat dün Sergey Lavrov o itiraz etti. Türkiye ile biz dedi Rusya Karabağ konusunda farklı pozisyonlardayız. Ne düşünüyorsunuz? Rusya neden Türkiye'nin sürece dahil olmasına ki siz de destekliyorsunuz, itiraz ediyor. Nedir pozisyonlar, ne demek istiyor? Yani onu onlardan sorursanız daha iyi olur. Ben onların bu açıklamalarını şerh etmek istemezdim. Sadece olarak mevcut olan reallıkları biz gerek nezerden geçirek. Ve bu reallıklar, gerçek durum ondan ibarettir ki, bugün Türkiye'nin iştiraki olmadan bu bölgede herhangi bir mesele çözülebilmez. Bunu artık son illerin tarihi göstermiştir. Ve kimin bu hoşuna gelebilir, gelmeyebilir, bu faktır, bu gerçektir. Ve tabii ki Türkiye, Azerbaycan'ın komşusu olarak, Ermənistan'ın komşusu olarak ve diğer Güney Kafkas ülkesi olan Gürcistan'ın komşusu olarak tabii ki bu bölgede faal rol oynayır. Bu Türkiye'nin hakkıdır. Tarihen böyle olubdur. Biz tarihi yaxşı bilirik. Ona göre bu çatışmaların ilk saatlerinden bunu bu hərbi müstəvidən deməli siyasi müstəviyə, siyasi sürecə çevirmək üçün biz çox açıq və net mövqeyimizi bildirdik ki, Türkiyə mütləq bu işlərdə olmalıdır və əgər olarsa, o zaman daha çabuk, daha tez bir zamanda bu çatışma duracaq və barış süreci başlanacaq. Və onu da mən bildirmişdim ki, faktiki olaraq Türkiyə var. Çünki dün Sayın Erdoğan'ın və Sayın Putin'in görüşməsi bunu göstərir. Eyni zamanda ondan öncəki günlərdə Dışişlər Bakanları, Savunma Bakanları, Türkiyə-Rusiya Bakanları da telefon görüşmələri yapmışlar. Ona görə bunlar bu Qarabağ konusunu konuşurlar. Ona görə bizim mövqeyimiz bundan ibarətdir ki, Türkiyə mütləq olmalıdır. Hangi simada bu olacaq? Bu yani texniki məsələdir. De facto artıq Türkiyə var. Zaten Türkiyə Minsk qrupunun üyəsidir. Və Minsk qrupu da 30 sənə ərzində bir nəticəyə varmadı.
30 sene ərzində Birleşik Milletler Devletlerinin 4 qətnaməsini icra etmedi, yani burada yardımcı olmadı ve faktiki olarak bu münaqişənin dondurulmasına bu durum getirdi, çıxardı. Ve netice itibariyle Temmuz ayında bize olan saldırı, Ağustos ayında Ermeni sabotaj grubunun bize gönderilmesi ve nihayet Eylül ayında geniş çaplı saldırı gösterdi ki bu mesele dondurulmuş mesele değil. Biz mövqeyimizde kalırıq ve elbette ki ümid edirik ki tez bir zamanda masa arkasında bu mesele çözülsün ve Türkiye mutlaka bu işlerde faal rol oynamalıdır ve eminim ki oynayacaktır. Yine aynı açıklamada özellikle temas hattında, contact line'da yani cephe hattında eğer iki ülke kabul ederse Azerbaycan, Ermenistan bir Rus askeri gözlemci heyeti görevlendirebiliriz dedi. Siz buna nasıl yaklaşıyorsunuz? Böyle bir gözlem heyeti kurulacaksa askeri açıdan hangi ülkeler olmalı? Ne dersiniz? Bilirsiniz, bu mesele yani barışçı güvvelerin, güclerin demeli bölgeye getirilmesi temel prensiplerinde tespit olunur. Yani temel prensipleri arasında bu da var. Ama bu mesele bu prosesin sürecin son aşamasında öz həllini tapmalıydı. Ve nezere alsak ki, temel prinsipler razılaştırılmıyor. Hele ki onlar sadece olarak müzakirə mövzusudur. İndiden bu meseleye yani fikir yetirmek bilmirəm ne derecede düzgün olabilir. Bir de ki, bu mesele Ermənistan-Azerbaycan arasında geniş müzakirə olunmadığı üçün o barışçı güclərin kimdən təşkil edilməsi, hansı ölkələr orada olmalıdır, bunun tərkibi nə olacaq, bu heç müzakirə olmuyor. Ona görə indiki şəraitdəki çatışmanın fəal mərhələsi hələ ki davam edir. Bu hesab edirəm ki bir qədər tezdir, erkəndir və əlbəttə ki bu işdə Azərbaycanın sözü mütləq nəzərə alınmalıdır və alınacaq. Çünki hər kəs bilməlidir ki, bugün çatışma Azərbaycanın topraqlarında gedir. Uluslararası hüquq baxımından bu bizim toprağımızdır. Tarixi ədalət baxımından bu bizim toprağımızdır. Və Azərbaycana hər hangi bir başqa ölkənin silahlı qüvvələrinin gətirilməsi Azərbaycanın razılığı olmadan mümkün deyil. Peki. Şunun için sordum. Suriye'de örneğin Türkiye ile Rusya belli bölgelerde belli işbirliği yapıyor. Askeri heyetler, gözlemciler devreye geziyor. Belki ileriki bir tarihte böyle bir formül önünüze geldiğinizde ne dersiniz? İndiden bu hakta bir şey söylemek istemezdim. Çünkü ben hadiseleri qabağlamaq istemiyorum. Her bir meselenin həlli için münasip zaman olmalıdır, münasip durum yetişmelidir. Ve ne zaman bu olacak, biz bunu diyebilmərik, olacak mı, olmayacak da diyebilmərik. Ama bir şey kesin ki, artık bu hərbi karşı durma başa çatandan sonra tabii ki sülhü təmin etmek için müəyyən uluslararası çabalar da olmalı. Bu çabalar hangi çabalar olacak? Siyasi çabalar, hərbi sahədə hansısa bir təkliflər. Bunu biz nəzərdən keçirməyə hazırıq. Və təbii ki, o azad edilmiş bölgələrə qayıdacaq Azərbaycan əhalisi onlar da barış şəraitində yaşamalıdır. Onların güvənliyi təmin edilməlidir. Bax, Ermənistanın Ermənistan ərazisindən Gəncə şəhərinə düzenlenen o xain saldırı göstərir ki, bu terörist dövlət hər şeyə əl ata bilər. Ona görə təbii ki, uluslararası müstəvidə bu məsələ müzakirə edilməlidir. Ancaq bunun nə zaman olacağı haqqında bir şey deyə bilmək peki. Sayın Cumhurbaşkanı, Türkiyə ilə askeri anlaşmalar var belli çərçivələrdə. Bu anlaşmalar çerçevesinde ya da yeni anlaşmalarla Azerbaycan'da bir Türk askeri üssü kurulma fikrine nasıl bakarsınız? Böyle bir düşünceniz var mı?
Bu haqda bugünə qədər bizim iki tərəfli ilişkilərdə məsələlər müzakirə olunmamışdır. Bizim Türkiyə ilə çox geniş hüquqi sənədlər bazası var. Yəni, bir çox alanlarda bizim imzaladığımız müqavilələr qüvvədədir. O cümlədən bu müqavilələrdə hərbi sahədə iş birliyi və qarşılıqlı yardım haqqında da maddələr var və bu bizim haqqımızdır. Əgər belə bir vəziyyət Azərbaycan üçün çox ciddi təhlükə yaranarsa, təbii ki, Türkiyə bizim müttəfiqimiz və biz bu imkanlardan istifadə edə bilərik. Amma Türkiyənin hərbi üssünün Azərbaycanda yaradılması haqqında hər hansı bir müzakirə olmamışdır. Bizim hərbi sahədə iş birliyimiz ildən ilə güclənir. Təkcə keçən sənə 10 birgə hərbi tədbiqat keçirilmişdir. Bu sənə koronavirusa görə biraz ara verildi və yalnız 2 dəfə tədbiqat keçirilmişdir. Ancaq bu tədbiqatlar da böyük bir əndişə yaratdı bizim bölgəmizdə. Hesab edirəm ki, bu əndişənin heç bir səbəbi yoxdur, heç bir əsası yoxdur. Çünki bu tədbiqatlar hər hansı bir ölkəyə qarşı hazırlıq xarakteri tədbiqat deyil. Bu tədbiqatlar bizim hərbi sahədə iş birliyimizin möhkəmləndirilməsi, Azərbaycan ordusunun təkmilləşdirilməsi, Türkiyə ordusunun standartlarına yaxlaşması və Türkiyənin hərbi quruculuq sahəsində müsbət təcrübəsinin öyrənilməsi bu mənanı daşıyır. Ona görə Türkiyənin hərbi üssü ilə bağlı bu Eylülün sonundan bugünə qədər uluslararası basında kifayət qədər çox məlumatlar gedir. Bunun heç bir əsası yoxdur. Türkiyə-Azərbaycan iş birliyi o qədər güclüdür, o qədər geniş şahəlidir ki, biz istənilən anda bir-birimizin yanındayız. Üs olsa da, olmasa da biz Türkiyə güvənirik, Türkiyə isə bizə güvənir. Peki. Sorunun çözümünde siz ya sulh içinde müzakereden yanasınız ya da savaşarak bu işi çözeceğiz diyorsunuz. Ruslar Moskova ise askeri çözümü kabul etmeyiz dedi dün. Bunu nasıl değerlendiriyorsunuz? Yani operasyonu, harekat durdurun mu diyor ya da duracak mısınız? Bilirsiniz, biz artık birkaç defa bu meseleyle bağlı öz mövqeyimizi açıkladık. Mən də bunu söylədim, yenə də mən öz fikrimdə qalıram ki, demək olar ki, bütün yerlərdən bizə ünvanlanan mesajlar təkcə bu dönəmdə deyil, bundan əvvəlki dönəmində də bu məsələnin hərbi çözümü yoxdur. İndi biz də buna heç bir, necə deyərlər, vaxtından əvvəl reaksiya vermirdik. Onlar belə söyləyir, söyləsinlər, onların fikri budur, bizim fikrimiz bizim də fikrimiz odur ki, bu barışçıl yollarla çözülsün, ancaq çözülsün. Amma biz nə gördük? 30 il bu heç bir nəticə vermədi. 30 il ərzində bu atəşkəs rejimində Ermənistan işğal edilmiş topraqlarda güclü mühəndislik istihkam qurğuları yapmışdır və bugün Azərbaycan ordusunun peşəkarlığı və cəsarəti nəticəsində biz o istehkamları yarırıq. Və 30 il ərzində Ermənistan barışa yox, bu toprakları daima işğal altında saxlamağa çaba göstərmişdir. Çünki əgər o barışa meyilli olsaydı, nədən sən orada Füzulidə, nədən Cəbrayılda, yaxud da ki, Ağdam istiqamətində bu istehkamları qurursan? Qurursan ki, daima bu toprakları öz kontrolü altında saxlayasın. Yəni, bu barış atəşkəs sürəci buna gətirib çıxardı. Və ondan sonra Ermənistan yönətimi daha da azğınlaşdı. Baxın, Paşinyan nələr söyləyirdi? Onun Savunma Bakanı nə söyləyirdi? Savunma Bakanı söyləyirdi ki, biz Azərbaycana yeni müharibə aparacaq, yeni topraqlar uğrunda yeni müharibə. Bu, bizə qarşı açıq hədə idi. Paşinyan deyirdi ki, Qarabağ Ermənistandır və nöqtə, yəni ki, bir santimetr topraq bizə verilməyəcək. O zaman hangi barışçıl yollarla bunun çözülməsi mümkündür? Mən isə deyirdim ki, biz indi məsələnin
hərbi yollarla çözülməsi sürecindeyiz. Biz istəyirik ki, bu süreç nə qədər çabuk olsa bitsin və ondan sonra diplomatik süreç başlasın. Yani bizim yanaşmamız bu məsələ hərbi siyasi yollarla çözülsün. Tək hərbi yolla çözülə bilməz. Mən bunu qəbul edirəm. Çünki fəal toqquşma sürecindən sonra tərəflər gərək sülh müqaviləsi haqqında düşünsünlər və bunu etsinlər. Yani siyasi yollar olacaq. Ona görə hərbi siyasi yol ən məqbul yoldur. Biz hərbi yolu durdurmaq istəyirik. Ancaq Ermənistan hələ də düşünür ki, bax, itirilmiş, yəni bizim azad etdiyimiz torpaqları geri qaytaracaq. Ona görə döyüş meydanında da bizə daima saldırır. Yəni o zaman Sayın Cumhurbaşkanı şunu anlıyorum. Karşı taraf masaya oturmaya razı olana kadar siz cephede ilerleyeceksiniz. Biz ilerleyeceğiz. Bir de ki onlar gerek ateşkese riayet etsinler. Çünkü onlar ateşkesi ihlal etti. Saat öğlen 12'den ateşkes ilan edildi. Ve biz bütün bizim hərbi birleşmelerimize çok ciddi emir verdik ki ateşkese riayet edin. Durdurun. Halbuki bunu etmek o kadar da kolay değil. Biz saat 12'de durduk ama onlar durmadı. Ve ondan sonra hardasa bir saat ərzində biz yine de özümüzü savunmak için harekete geçtik. Ve ondan sonra yine de birkaç köyü azad ettik. Ona göre Ermenistan nihayet anlamalıdır ki bu yolla o hiç ne nail olmuyor. Yalnız ateşkese onlar əməl etməlidirlər. Hesab edirəm ki, Ermənistan rəhbərliyi, yöneticilər bu məsələ ilə bağlı yeni bir açıqlama verməlidirlər ki, onlar ateşkəsə sadiqdir və bunu əməl edirlər. O zaman biz də duraq, amma ondan sonra sürəc daha yıllar boyunca davam edə bilməz. Ondan sonra bizə təqvim verilməlidir. Biz Moskva görüşlərində təqvim üçün o qədər də israr etmədik. Çünkü bir gün ərzində bunu yani razılaştırmak zor bir iş. Biz bunu anlayırız. Ancak barış süreci başlanan kimi gündelikte duran ilk mesele təqvim meselesidir. Tarihler verilmelidir. Hangi tarihlerde kalan topraklardan Ermeni silahlı güvveleri çıxır ve biz bu topraklara giririk. Əks təqdirdə biz devam edeceğiz. Necə demişəm, sona kadar. Sonuna kadar. Yani şunu anlıyoruz. Ateşkes eğer Ermenistan saldırılarını durdurursa, hayata geçerse yeni bir konuşma süreci başlayıp daha zemin oluşturulacak. Evet. Yani evet. Moskova'daki mutabakatta Minsk 2007-9-12 Madrid prensipleri ismi geçmiyordu ama anladığımız kadarıyla oydu. O prensiplerin ilk maddesi yanılmıyorsam 7 rayondan geri çekilmeyi. Doğrudur. Siz o prensipleri hala gündemde tutuyor musunuz yoksa onları yenilemek gerekiyor mu? Yo, onları gündemde tuturuq. Mən bunu artık açıqlamışam. Madrid prensipleri adlandırılan temel prensiplere biz sadiqik. Çünkü bu prensipler bizim çıkarlarımıza cevap verir. Zaten Ermənistan bu prensipleri artık kabul etmediği hakta açıklama vermiş. Ve bana verilen məlumata göre Ermenistan Başbakanı dünya ondan evvelki gün böyle bir açıklama vermişti ki bu onlar için geçerli değil. Yani kim danışıqlar sürecini ihlal edir? Ermenistan. Biz indi topraklarımızı azad edirik. Biz bayrağımızı artık şehirlerimizin necə deyirlər, şehirlerimizi əhatə edən dağlara sancırıq. Şəhərlərdə mövcud olan binalara sancırıq. Biz zəfər marşındayız. Və belə olan halda baza prinsiplərinə sadiqlik göstərmək bu çox böyük siyasi iradə tələb edir və məsuliyyət tələb edir. Ona görə biz bu baza prinsiplərinə sadiqik. Orada da zaten siz dediyiniz kimi göstərilib 5 rayon birinci aşamada, ondan sonra 2 rayon, ondan sonra Dağlı Qarabağın gələcəyi ilə bağlı söhbət aparılacaq, Azərbaycan göçmənləri, mültəciləri Dağlı Qarabağa qayıtmalıdırlar. O cümlədən Şuşaya qayıtmalıdırlar. Çünki Şuşanın əhalisinin 98% Azərbaycanlıları idi. Xankəndiyə qayıtmalıdırlar. Ondan sonra necə ki bu Azərbaycanın başqa yerlərində, Bakıda, necə ki başqa şəhərlərdə erməni və
Azərbaycan əhalisi orada bir yerdə yaşayacaq. Bizim mövqeyimiz budur. Ermənistanın mövqeyi isə Azərbaycanlıları oradan qovmaq, necə ki bunu yaptılar. Ondan sonra Azərbaycanlılara imkan verməmək ki, qayıtsınlar. Orada etnik təmizləmə siyasətinin nəticələrini möhkəmləndirmək, bizim tarixi, dini, mədəni abidələrimizi yerlə bir etmək, Azərbaycanlılarının mədəni irsini silmək və ondan sonra bu torpaqları erməniləşdirməkdir. Bak, onların yanaşması budur, bizim yanaşmamız budur. Daha farklı, evet. Bu arada bir sorun daha vardı, atladım. Dün Paşinyan'ın bir açıklaması vardı. Çünkü Azerbaycan ordusu kuzeyden ve güneyden ilerliyor sizin de söylediğiniz gibi. Biz dedi bir taktik olarak aslında çekiliyoruz oralardan. Ne dersiniz? Bu Paşinyan'ın nöbeti yalanıdır. Bilirsiniz, her bir mesuliyetli adam gerek yalan danışmasın. Her bir insan, xüsusilə siyasetçi, xüsusilə ülke başçısı. Bu hiçbir insana yaraşan bir şey değil. Onun ise bütün əməli, bütün sözü yalan. Tarihlə bağlı, ondan sonra bu münaqişəylə bağlı, bugün baş verən hadisələrlə bağlı. O əgər bilmirsə, o zaman o nasıl Ali baş komutan olur? Əgər real durumu ona demirlərsə, o zaman o öz hərbi yöneticilerine irad tutmalıdır. Eğer bilir yalan danışırsa, ben daha çok buna yani inanırım bu versiyaya, o zaman bu büyük ayıptır. Bugün Azerbaycan ordusu bütün istikametler üzere Ermeni ordusuna çok sarsıtıcı zərbələr indirib. Ben bazı açıklamalar da verdim ve onlar bu rəqəmlər her gün değişir. Dünene olan dəqiq məlumata görə 200 erməni tankı imha edildi, 33 erməni tankı qənimət götürüldü. Ermənistanın əlində bir dənə də olsun Azərbaycanın hərbi texnikası yoxdur. 33 tank özü də saz vəziyyətdə, indi bizim ordumuzda, ordumuzdadır. Ondan sonra 2 S-300 hava hücumuna qarşı savunma sistemi imha edildi. 35 dənə OSA hava savunma sistemi imha edildi. Kruk, KUB, ondan sonra başka texnika. Yani Ermeni ordusunun texniki təchizatı şimdi çok sarsıldı. Yani çökür. Ve biz irəliyirik, her dəfə yeni topraqlara giririk, onları azad edirik ve bu reallıqdır. Ve yakın vaxtlarda yeni olacak açıklamalar onları daha da sarsıtacak ve Ermeni halkı da hayyeti bilmelidir. En dakik məlumatı biz veririk. Ona göre Ermeni halkı eğer real vəziyyəti öğrenmek istiyorsa bize kulağı alsın, bizi eşitsin. Peki. Yani anladığım kadarıyla Sayın Cumhurbaşkanı 30 yıllık sorun çözülecek mi? Yani bana çözülecek gibi geliyor ama ben size sormak istiyorum. Bu 90'lardan bu yana işgal sorunu bu sefer çözülecek mi? Yoksa herkes bir noktada duracak, bir statiko oluşacak. O statiko devam mı edecek? Tam çözüm gerçekleşecek mi, gerçekleşmeyecek mi? Belki erken bir soru ama ne dersiniz? Bence artık çözülür. Ve hesabederim ki uluslararası təşkilatlar və bu məsələ ilə yaxın məşğul olan ölkələr bunu görür və bu yeni reallıqdır. Bu yeni reallığı biz təşkil etdik və bu məsələ çözülür. Çünki təməl prinsiplərində göstərilmişdir ki, 5 rayon birinci aşamada bizə qaytarılır. Onlardan artıq 2 rayonunun böyük qismi, tam deyil hələ, amma böyük qismi artıq bizdə. Əgər bu Ermənistan yenə də olumsuz tavır göstərərsə, ümid edirəm ki, yaxın gələcəkdə digər rayonlarda bizdə olacaq. Bu məsələnin çözümü deyilmi? Yəni biz əslində döyüş meydanında təməl prinsiplərini həyata keçiririk, gerçekleştiririk. Minsk qrupu buna nail ola bildi? Hayır, ola bilmədi. Ona görə bu məsələnin çözülməsi bir də demək istəyirəm ki, hərbi siyasi yollarla mümkündür. Hərbi yol şu an baş verir. Biz istəyirik ki, nə qədər çabuk olursa
olsun, bitsin. Ondan sonra siyasi süreç başlansın və bazı təməl prinsipləri də əsas olsun. Məsələnin çözülməməsi ilk növbədə uluslararası təşkilatların öz qərarlarına hörmətsiz yanaşmasıdır. Çünki BMT Birləşik Millətlər Dövlətlərinin Güvənlik Konseyi bildiyiniz kimi 93-cü ildə 4 qətnamə qəbul etmişdir. Və orada göstərilir ki, erməni silahlı qüvvələri qeyd şərtsiz, yəni heç bir şərt qoymadan çıxmalıdır tam həcmdə. Amma bu icra edildi, edilmədi. Ona görə Minsk qrupu yaradıldı. Daha ondan bir il öncə yaradıldı. 28 sənə bir şey oldu, olmadı. Yəni, bizə elə gəldi ki, sanki uluslararası təşkilatlar bax, bu münaqişəni bu vəziyyətdə saxlanmasına tərəfdadır. Ki, necə var ya da qalsın, Azərbaycan mültəciləri əbədi deməli, belə vəziyyətdə qalsın, Ermənistan işğal edilmiş topraqlarda daha da möhkəmlənsin. İndi bilirsiniz, orada qanunsuz məskunlaşma gedir. Qanunsuz bu hərbi cinayətdir. Bu, Cenevra konvensiyasına aykırı olan məsələdir. Onlar erməniləri Suriyadan köçürdürlər Dağlı Qarabağa, Şuşaya. Onlara imkan yaradırlar, para verirlər və artıq bunu açıq nümayiş etdirirlər televizyonlarda. Yəni, bu, beynəlxalq müstəvidə qəbul edilmiş cinayətdir. Onların amacı bu, ki, vaxt keçsin, Azərbaycan xalqı bu topraqlardan əlini üssün, yeni nəsil yetişəcək, hangisi o topraqları görməyib, o nəsil ora qayıtmaq istəməyəcək, Azərbaycan bu vəziyyətlə barışacaq, bununla paralel olaraq ermənilər başqa ölkələrdən ora gətiriləcək, orada erməni nüfuzu çoxalacaq, yarın da deyəcəklər ki, bilirsiniz, artıq reallıq budur, barış. Bu idi onların amacı və maalesef onların hamiləri, onların havadarları bunlara bu işlərdə yardımcı olmuşlar. Biz bu məkirli, çirkin planları məhv etdik, imha etdik. Biz yeni reallıq yaratdıq, yeni gerçək yaratdıq və bugün hər kəs bu gerçəklə gərək razılaşsın və barışsın. Peki. Ben size bir mesaj da getirdim. Terter'de bir bombardıman sırasında sığınağa girmiştik. Bir vatandaş vardı. Göçkün. Oradan göçmüş. Röportaj yaparken dedi artık ben göçkün değilim dedi. Ben dedi özgür bir vatandaşım. Skorşan'dan gelmiş. Eğer dedi başkanla karşılaşırsanız ona dedi saygımızı, sevgimizi, selamlarımızı iletin demişti. Terter'de bir vatandaş. Anladığımız kadarıyla efendim hem bölge de dengeler artık değişmiş durumda. Yani eski denge ve statiko yok. Daha da değişecek gibi. Hem dünyaya hem Türkiye'ye ne mesajlar vermek istersiniz? İlk növbədə hemen o yoldaşa, arkadaşa xahiş edirəm ki, bak sizin televiziya vasitəsilə öz sözlərimi deyim. Mən şadam, mən mutluyam ki, bugün bunun kimi bu sözləri deyən minlərlə insan var. Onlar deyirlər, gözyaşları tökürlər. Bu sevinç gözyaşlarıdır ki, mən artıq qaçqın deyiləm. Mən bu qaçqınlıq deməli vəziyyətdən canımı qurtarmışam. Və bilirsiniz, mənə minlərlə məktub daxil olur. Və bu məktubları oxuyanda sözün düzü mən də bəzi hallarda sevinç gözyaşlarımı saxlaya bilmirəm. O qədər səmimi, o qədər sıcaq sözlər, o qədər qürur verici sözlər orada yazılır və mənə mesaj kimi çatdırılır ki, bir də görürəm nə qədər Azərbaycan xalqı böyük xalqdır. Uzun illər belə vəziyyətdə yaşamaq, ancaq ümidlərlə yaşamaq, ümidlərlə ki, gün gələcək və onlar öz dədə-baba ocağına qayıdacaqlar, bu doğrudan da böyük fədakarlıqdır. Və mən çox xoşbəxtəm ki, bu qələbə sevincini biz hamımız, bizim insanlara bəxş edə bildik. Və bir də demək istəyirəm, mən artıq bunu demişəm, orada hər şey dağılıb. İndi inşallah bu hərbi çatışma başa çatandan sonra siz də, biz hamımız da, bütün insanlar gedib görəcəklər, ermənilər hansı vəhşət yaratdılar orada.
bütün şehirler darmadağın. Yani Stalingrad'dan da kötü bir manzara. Evler dağılmış, bütün bizim emlak talan edilmiş. Çerçeveler, kapılar, yani o bütün yani talançılık. Hiç ne yoktu. Şimdi Füzuli kentlerinde indi bizim askerlerimiz oradan haber verir, materyaller gönderir. Füzuli şehri de artık bizim gözümüzün kabağındadır. Orada bir tane de salamat bina tapmak mümkün değil. Yani bu vahşiliği törettiler. Ama bizim kaçkınlarımız bilirler ki o toprakları biz bərpa edəcəyik, evləri inşa edəcəyik, onlar ora qayıdacaq və sülh, əminəmanlıq şəraitində öz dədə-baba torpaqlarında yaşayacaq. O ki qaldı bölgədə mövcud olan duruma, təbii ki, durum dəyişir. Və əgər son illər ərzində bizim bölgəmizdə daha geniş mənada biz dəyişən mənzərəyə nəzər salsaq, görərik ki, bir çox yeniliklər var. Əvvəllər sanki bir dogmalar var idi. Bu ölkələr müttəfiqdir, bu ölkələr müttəfiq deyil, yaxud da ki, bunlar bir-birinə qarşıdır, ancaq bu dəyişdi indi. İndi, məsəl üçün, NATO üyəsi olan Türkiyə, Rusiya ilə çox səmərəli iş birliyi yapar. Həm Suriyada, həm Libiyada, başqa yerlərdə, və eyni zamanda artıq danışdığımız kimi bizim bölgəmizdə. Bu bir yenilikdir. Bu bəlkə də 10 sənə bundan öncə bunu kimsə desəydi, bəlkə də inanmazdıq. Eyni zamanda NATO içində bəzi ölkələr arasında ilişkilər o qədər də yani, səmimi deyil. Bu da bir yenilikdir. Orada sanki bir dayanışma pozulur. Avropa Birliyi ilə əlaqədar olan hadisələr. Kimin aklına gelebilirdi ki Büyük Britanya Avrupa Birliği'nden çıkacak ve bir buna bir ondan sonra bir kriz yaranacak. Hiç kimin aklına gelebilmez. Yani enenevi, geleneksel demeli ferziyeler artık yoktur. Evet. Ve hansı ülke buna daha tez uygunlaşsa o ülke de önde olacak. Bizim siyasetimiz her zaman pragmatik olup real durumu düzgün tahlil etmek, analiz etmek, öz çıxarlarımızı düzgün təsbit etmək, bu çıxarlara nasıl ulaşacağıq bunu düşünmək, taktikimizi oluşturmaq, strateji deməli baxış çərçivəsində taktiki gedişlərdə düzəlişlər etmək, ancaq bununla bərabər olaraq prinsipial bizim mövqeyimizdən dönməmək. Və bu siyasət bugün bizə uğur gətirir. Mən hesab edirəm ki, Türkiyə və Azərbaycan dünyanın yeni düzeyinə daha çabuk yani hazır olmuş ülkeler sırasındadır ve aynı zamanda Türkiye bugün dünya çapında büyük güç kimi dünyanın yeni düzeyinin formalaşmasında çok faal rol oynuyor. Tekse bizim bölgemizde değil, dünyada. O ki kaldı bizim bölgemizde artık Türkiye-Azerbaycan birliği bir reallıktır. Bununla herkes barışmalıdır. Ve ne kadar çox vaxt keçsə bizim dilimiz daha da artacaq. Çünki Türkiyənin potensialı, Azərbaycanın təbii kaynaqları, bizim aramızda olan ulaşdırma projeləri, Türkiyə-Azərbaycan vasitəsilə Avropanın enerji güvənliyinin təmin edilməsi, eyni zamanda Orta Asiyadan, Afqanistandan Azərbaycan-Türkiyə üzərindən yeni ulaşdırma projelərin deməli icra edilməsi, bütün bunlar yenilikdir. Yeni bir ulaşdırma xəritəsi mövcuddur. Yeni enerji xəritəsi mövcuddur. Və mən gələcəyi çox nikbin görürəm. Mən əminəm ki, biz istədiyimizə nail ola biləcəyik. Biz çox mutluyuq ki, Türkiyə kimi bizim qardaş ölkəmiz var, güclü dövlət var, sözünü deyən və çıxarlarını savunan və heç kimdən çəkinməyən və irəliyə gedən bu bizim gücümüzü artırır və Türkiyə üçün də Azərbaycan, Azərbaycan üçün Türkiyə bir numaralı müttəfiqdir. Bu böyük sərvətdir və bu olaylar bizim ilişkilərimizi daha da möhkəmləndirdi. Sayın Başkan, çok son sorum olacak, çok kısa. Bu sefer durmayacağız diyorsunuz ve
bizim koşullarımızı, işgal toprakları bırakana kadar, sonuna kadar gideceğiz diyorsunuz. Yanlış mı anladım? Yok, doğru anladınız. O manadaki bizim son hedefimiz değişmez olarak kalır. Azerbaycan'ın beynəlxalq təşkilatlar, dünya birliği tarafından tanınan arazi bütünlüğü, toprak bütünlüğü təmin edilmeli. Biz döyüş meydanında durmaya hazırız. Eğer Ermenistan buna hazır olarsa ve bize təqvim verirlerse, biz yarın durmaya hazırız. Ancak süreç olarak biz durmayacağız. Biz istedik ki artık hərbi süreç siyasi sürece çevrilsin. Ermenistan buna hazırdırsa ve uluslararası teşkilatlar ve büyük ülkeler Ermenistan'ı ikna edebilirlerse, bu daha tez bir zaman olacak. Yok, o zaman Azerbaycan ordusunun zafer yürüyüşü devam edecek. Peki Sayın Başkan, ben 93 yılının ilk aylarında cephedeydim burada. Öyle mi? Evet. 94 yılında rahmetli Devlet Başkanı Sayın Haydar Aliyev'le görüştük. Görüştük. Bakü'deki. Ha. Burası o zaman yoktu herhalde. Bu yokuydu. Bu sonra evet. Şey değil. Bugün de sizle görüştüm. Yani bu şansa eriştim iki tane devlet başkanıyla. 93'teki cephedeki durumla bugünkü durum çok farklı. Evet. Çok çok farklı. Onu da gördüm. Doğru. Size çok teşekkür ediyorum. Varsa son bir mesajınız ya da sözleriniz, onu almak istiyorum. Hem NTV hem kendi adıma. Çok teşekkür ediyorum kabul ettiğiniz ve sorularımızı yanıtladığınız için. Çok sağ olun. Ben de teşekkür ederim. NTV'nin bütün emektaşlarına salamlarımı çaktırın. Azerbaycan'da Türk kanalları evveler de izlenilirdi. Bu dönem ərzində demək olar ki, daha geniş auditoriya malikdir. Mən də özüm hər səhər erkən televizyonları açanda o cümlədən Türk kanallarına da baxıram, o cümlədən NTV-yə və bu günlər ərzində Türk basınında və Türk kamuoyunda, Türk cəmiyyətində bizə göstərilən dəstək və dayanışma əsl qardaşlıq təzahürüdür. Biz bir daha gördük ki, babamın məşhur kəlamı bir millet, iki devlet sadece olarak kalam değil. Bu gerçektir. Ve bu gerçeği biz yarattık. Bilirsiniz, dünyada birçok ülkeler var ki, o ülkelerin halkları birbirine yakındır. Etnik, dini, ondan sonra medeniyet bakımından, dil bakımından. Ancak o demek değil ki, bu ülkeler arasında möhkem işbirliği, kardeşlik olsun. Böyle misallar çoktu. Yani siz de iyi bilirsiniz bunu. Bizim avantajımız, üstünlüğümüz odur ki, biz Türkiye ve Azerbaycan ülkelerinin başkanları, aziz kardeşim Recep Tayyip Erdoğan'la birlikte ele bir möhkem bina inşa ettik. Bak, bu temel üzerinde, ortak tarih, etnik kökler, dil üzerinde ele bir bina inşa ettik ki, bu ebedi kalacak. Ve bizden sonra gelen nesiller de heresi bu binanın üstüne bir daş koyarsa, bu muhteşem bir bina olacak. Türkiye-Azerbaycan kardeşliği binası. Ve ben bütün kardeşlerime, Türkiye'de yaşayan bütün insanlara, Azerbaycan halkı adından derin teşekkürümü bildiririm. Biz gördük ki biz yalnız değiliz. Kardeşim Tayyip Bey dediği kimi, Azerbaycan her zaman bilmelidir ve bilir ki Türkiye onun yanındadır ve bu bize güç verir. Ve aynı zamanda onu da bir daha demek istiyorum. Bugün başka ülkelerin bu işlere karışmamasının esas sebebi de ilk saatlerden hürmetli Cumhurbaşkanı Recep Tayyip Erdoğan'ın açıklamalarıdır. Ki Azerbaycan yalnız değil, Türkiye Azerbaycan'ın yanındadır. İşin sonuna kadar da yanında olacak. Bir de teşekkür ederim ve bütün Türk kardeşlerime hoşbəxtlik, mutluluk, rifah arzuluyorum. Çok teşekkür ederim Sayın Cumhurbaşkanım. Sağ olun.